Siz yəqin ki, özür istəyirəm, Musa Heydarovun çıxışında da hərbi prokurorun rolu ilə bağlı eşitdiniz, bildiniz. Bütün bu şeylerin hamısının başında durubdu deməli Xanlar Vəliyev və görüş nə dediyi ki, maskalı kürtlər idi bizim uşaqlara işkəncə verənlər, oğul deyibdi. Maskalı kürtlərə səmətənlər istintaqa yalnız və yalnız kim getirmek hüququ və imkanı vardı, xahişəm hamı yazsın burada, siz ne düşünürsünüz? Bax, Müdafiə Naziri Zakir Həsənov var, Hikmət Həsənov var, Xanlar Vəliyev var, Şəvad İmranov var. İstintağa maskalı kütlərin gəlib iştirakına kim şərait yarada bilərdi, kimin hüququ və buna imkanı var idi? Xahiş edirəm, hamı yazsın öz fikrini. Lütfən. Hamı yazır ki, Xanlar Vəliyev. Və Ağbaş. Bəli. Bəylər Fuad Xanlar. Bəli. Hamı, milletin qadaslanım. Akisinin başlı durum mən. Səni yaradana qurban ol. Bu dev Azərfilm ailəsinin səviyyəsi budur. Bəli. Bu üç adam. Fuad Ələsgərov, Bəylər Əyyubov və Xanlar Vəliyev. Konkret Xanlar Vəliyev buraxa bilər. İstintağı icra edə bilər. Razılığı da mütləq verməlidir yuxarıda. Kimdir orada? Fuad Ələsgərovun Bəylər Əyyubov. Artık aslında vatandaş minden ufak burada fara... da Latif yüzüne durup uşağımı boynuna götürmür deyip Latif yüzüne dursa da uşağımı boynuna götürmür deyip uşağımı orada dövüpler maskallarla maskallar. Onlar da ben bildiğime göre bugünkü günde de məlumat ben çok yere el attım məlumat topladım onlar Kürtler olup. Kürtler? Bəli Kürtler olup. Pardon məlumat aldın ne məlumat? Ben məlumat aldım, bəli, kürtlər, maskalı kürtlər olub, özləri də spesialını gəltirilmiş olublar ora. Bunu da Eliyev, Xanlar Vəliyev ilə Şəfayət İmranov, əsas mənim uşağımın döyülməsində. Eşitdiniz dostlar, biz bu kadrları ilə belə vermirik tez-tez efirə. Ki sən millet olarak bir dəri biləsən ki kim kimdir, sənə təhlükə oradan gəlir, bu təhlükə mahiyyəti nədir, nə baş verir bu ölkədə? İranda bugün baş veren hadiseler daha büyük problem hazırlayır. Ha bizim için onu bilirsiniz. Biz hazır olmalıyız. Ben buradan müracaat edeyim. Ordumuzda o orta seviyeli bütün zabitlere. Kardeşler. Hazır olun. Ben mühküm olun. Azerbaycan'ın talihi çok yakın zamanlarda məhz sizlerin hesabına həll edilecek. Çünkü biz tepeden tırnağa silahlanmış müəyyən terror ve döyüş təcrübəsi olan amansız bir düşman özbəyüzük. Xalqımız isə silahsızdır. Silahsızdadır. Polis orqanlarının işdən qeyrəti baralarımız. Hamınız hazır ve ayıq olun. Mənim rəisim əmr verib deyə qanunsuz əmrləri icra eləməyin. Sənə əmr verənin milliyyətcə, siyasi baxımdan, əqidə baxımından kime bağlı olduğunu sen bilmezsen. Emrin mahiyyatına karşı edin bakın bundan sonra. Təkrar edirəm. İstər Müdafiə Nazirliyində, istər Daxil İşlər Nazirliyində, istər Daxil Qoşunlarda, istər Sərhəd Qoşunlarında. Sizə emir verir adamın milli mənsubiyyətini, kimliyini, hansı əqidiyə qulluq elədiyini, hansı siyasi məqsədlərə qulluq elədiyini sən bilə bilməzsən. Adı Əli Vəli Hüseyin Qulu olsa da, onun verdiği əmrin mahiyyətinə bax. Qanuna uyğundur, icra elə. Qanuna uyğun deyil, bil ki, PKK'nın əmrini sənə verirlər. Öz əlinlə öz oturduğun budağı budama. Öz əlinlə öz dövlətini, öz vətənini, öz xalqını məhv eləmə. Yazıqsan. Hamı ayaq olmalıdır əslində vətənlər.